Memleketi sağlayır. İran hatta memleketi sağlayır. Bütünlerin bunun oğlu, bütünlerin bunun kardeşi. İstiyi geçeni sağlayır. Ağabey ben. Sizden biz acizane xahiş edirik. Bizim ne burada qəsdi şaşımız vardı, ne qəsdi əziyyət eləməyimiz var. Biz mədəni bir insanlarıq. Hamısı basavaq, hamısı basavaq insanlardır. Mədəni sizden xahiş edirik. Bizim gəmiyyət Allah Ekber! Allah Ekber! That's what it is!